Verdi mi? Yok. Bu deydi, qərblə şərqin toqquşması Azərbaycanda deyil, Ermənistandadır. Ermənistan bədbəxt və yazıq ölkədir. Çünki özü könüllü olaraq bu toqquşmanı, bu geosiyasi sınma prosesini öz üzərinə götürüb. Pul qazanmaq üçün. Həm Rusiyadan qazanmaq istəyir, həm İrandan qazanmaq istəyir, həm qərbdən, həm Fransadan. Amma unudur ki, onların hamısı ermənilərə tələ qururlar. ABŞ tələ qurur ona görə ki, ABŞ arasında ermənilərin səslərindən yararlansın. İki, Ermənistan vasitəsilə İrana təzyiq göstərsin. Çünki çox istəyir ki, bütün kəşfiyyat, rezidentura, casusluq, texnika, mövzu və s. Ermənistanda onadır. Məhz İrana görə ABŞ'ın dünyadakı ən böyük səfirliklərdən biri Ermənistandadır, İravandadır. Qərb Ermənistanı var gücüylə fəlakətə itələyir. Var gücülə şərtlər yeniləyir və çalışır ki, Azərbaycana təsir etsin Ermənistan vasitəsilə. Rusiya məlumdur, nə edir? İran məlumdur. Ermənistanla oynadı. Axırda gərəksiz oyuncaq kimi kənara atdı. Bakı dedi, yaxşı, mən razıyam, Zəngəzur dəhlizi mənim ərazimdən keçsin. Bəli. Yəni bu Ermənistan üçün sözün əsl mənası, bu sözü heç xoşlamasam da, şok effekti yaratdı. Ermənilər farsları necə güvənirdilər? Bəli. Halbuki mən xaricdə olduğum tədbirlərdə də, hər yerdə də ermənilərə deyirdim ki, inanmayın, fars diplomatiyası sizi bir gün yarı yolda qoyacaq. Elə də oldu. Və indi İran öz könüllü olaraq Azərbaycanın münasibəti yaxşılaşdırmaq istəyir. Bizi çox istədiyindən, yox. Bizə ürəyə yandığından, yox. Müsəlman ümməti, qardaşlıq, bunlar hamısı ritorikadır. İranı maraqlandıran budur ki, Azərbaycan çox ciddi nəqliyyat qovşağına çevrilir. Elə bu günləri Vladimir Putin də Avrasiya İqtisadi Sammitində, Birliyinin Sammitində bildirdi ki, Avrasiya İqtisadi Birliyi İran arasında ticari iqtisadi əlaqələri illik dövriyyəsini 26 milyard dolları qaldırmağı düşünür. Yəni bu nə deməkdir? Biz 20 milyard dollarlıq neft və qazımızı İran vasitəsilə keçirib Fars körfəzində çıxarıb oradan dünya bazarına satmaq istəyirik. Bu qədər bəsit. Çünki Avrasiya İqtisadi Birliyinə daxil olan ölkələrin İrana 26 milyardlıq təklif eləməyə heç dələri yoxdur. Biz o birliyin üzvü deyirik. Biz sadəcə müşahidəçi qismində iştirak edirik. Burada da pis heç nə yoxdur. Acizə qonşumuzda səsküy olanda hasara dırmaşıb baxırıq, görəm nə baş verib. Biz də Moskvaya ona görə qatılmışıq, görən onlar orada nə danışır. Bir var üçüncü şəxsdən, ikinci əldən xəbər alaq, bir də var bilavasitə iştirak edək. Və Qərb də bizdən tələb edir ki, biz Rusiyayla münasibətlərimizi dayandıraq, kəsək, sanksiyalara qoşulaq, müxtəlif cəza tədbirlərdə iştirak edək və s. Amma mən sizə bir söz deyim. Yəməndəki Ənsarullah hərəkatı, ola Husilər də deyirlər, bildiyiniz kimi Qırmızı Dənizdə nəqliyyatı iflic vəziyyətdə salıblar. Niyə salıblar, nə üçün salıblar, bu barədə danışmaq istəməzdim. Amma fakt, nəqliyyat iflic olub. Dünyanın ən böyük dəniz daşımalar şirkətlərinin ikincisi Maersk artıq Afrika qitəsini dövrə vuraraq daşımalar aparır. Bu da bir gəminin vasitəsilə daşımanı 1 milyon dollar artırır. Üstəlik 7 gün nəqliyyata vaxt sərf olunur. Amma bunlar ABŞ bəyanat bilirsiniz etdi ki, Husilərə qarşı koalisiya yaradılır. Böyük, çox millətli koalisiya. Koalisiyada 14 ölkənin adı vardı. Cəmisi 8-in adı çəkildi, 6-sının adı çəkildi. 6-sı güya utanıb adlarını gizli saxladı. Kimdir onlar? İordaniyadır, Birləşmiş Ərəb Əmirliklərdir, Misirdir. Misir, bunlar heç bir Ərəb ölkələri istəmirlər ki, Fələstini dəstəkləyən Husilərə qarşı döyüşəcəklərini etiraf etsinlər. Bu birinci mərhələdir. İkinci mərhələdə bildirdilər ki, İtaliya qoşulub, Kanada qoşulub, Avstraliya, Yeni Zelandiya. Kənardan baxanda belə bir rəy yarana bilərdi. Bu dəqiqə ora gəmilər yığışacaq. Heç elə də olmadı. Hərəsi 10 nəfər, 11 nəfər hərbçi göndərdilər Manama şəhərinə. Və salam, bununla da məsələ bitdi. Eyni situasiya Ermənistanın da başına gələcək. Ermənistana indi vədlər verirsən, Rusiya qarşı çıx, İrana qarşı çıx, Azərbaycanla sülh müqaviləsini imzalama, axıra kimi dirən, geri çəkilmə. Amma vəd veriləcək, axırda nə olacaq? Gürcüstana vəd verildi, nə oldu? Nə oldu, bəli. Ukraynaya vəd verildi, nə oldu? Moldovaya vəd verildi, nə oldu? Qırğızstana, Qırğızstanın elə Roza Otunbayevanın taleyi bunlara dərs olmadı. Vaxtı ilə lalələr inqilabı eləmişdilər. Bişkəki altın üstünə çevirmişdilər, nə oldu? Qazaxıstana vəd vermişdilər, nə oldu? Qətəmətə qoşun yerdi, Cənab Erdoğan, Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın
qətiyyətli, iradəli mövqe olmasaydı, KTM-də orada da qalacaq, Qazaxıstan faktiki olaraq işğal ediləcəkdi. Bəli. Yəni, bunu biz demirik, amma Rusiyanın MDB ilə bağlı konkret planı var. Bu plan nədir? Azərbaycan protektoratdır. Qazaxıstanın şimal hissəsi, Aktyubinsk, Kakçetav, Qaraqanda vilayətləri keçir Rusiyanın ərazisinə. Ukraynada Rusiya qalib gələrsə, növbədə Moldovadır. Biləsiniz, Dnestriyanı bölgə adından ələ keçirəcək. Elə və Dnestriyanı bölgədə referendum keçirərək, necə Kırımda, necə Cənubi Asiyyətiyyədə, necə Abxaziyada, necə Donetskda, Luganskda, Xersonda, Zaporojiyada, Xarkovda hətta keçirmək istəyirdilər, birləşəcəklər Rusiya. Və Putin də çıxacaq, deyəcək, bunlar öz xoşlarını referendum keçirir. Daha sonra Qazaxıstanda keçiriləcək. Daha sonra mübahisəli ərazilər məsələsi. Özbəkistanda, Qaraqalpaqistanda olan ixtişaşlar yadınızdadır. Onu kim törətmişdi? Rusiya etmişdi. İndinin özündə Ermənistanda, Qarabağdakı xuntanın sabiq rəhbəri Şahramanyanı danışdıran kimdir? Rusiyadır. Putin ondan istifadə edərək Paşinyanın mövqələrini zəiflədir və Paşinyana bildirir ki, çox qərbi meyillənmə, sən mənim əlimdəsən. Və Paşinyan da bunu başa düşdüyü üçün Moskvaya getdi və faktiki olaraq itaətkarcasına Putinə bir daha təzim etdi ki, narahat olma, narrativlərimə fikir vermə, mənim pulumu, ucuz qazımı ver, mən sənin yanındayım. Belə bir situasiya bizə